Salam, hər vaxtınız xeyir olsun. Keçən çıxışlarımda mən İmişli rayonunda şəkər zavodunda Yezidi Kürd kökənli Abdulvari Gözəlin narkotik istehsalı haqqında danışmışam. Lakin buna hökumətdən, Daxili İşlər Nazirliyindən, DTX-dan, prokurorluqdan, prezident aparatından heç bir reaksiya olunmuyor. Amma tam əksi olaraq Azərbaycanda, Azərbaycanın kəndlərində 3-5 kol kimlər ki, nəşə ağacı əkiblər, onların üzərinə düşüblər. Məhz nəyə görə bunların üzərinə düşüblər? Mən indi sizə açıqlayacağım. Bax, bu şəkildə gördüyünüz əvvəli Şaxta baba olmuş. Əvvəllər mağara adamlarından danışırdım və indiki Şaxta baba, bax, həmin bu bəylər Eyyubov, şəxsən ailənin Şaxta babası olmuş, çay gətirəni olmuş, onların qapısını açıb bağlayan adam olmuş. Amma nəticə itibarilə bəylər Eyyubova vətənə xidmət ordeni, Azərbaycan bayrağı ordeni və 2011-ci ildə sonunda şöhrət ordeni verdilər. Bu, Heydər Əliyev siyasətidir. Kim ki, yap hakimiyyətinə, ailə hakimiyyətinə daha doğrusu, Əliyevlərə və Paşayevlərə sadiqdirsə, onların bütün medallarla, bütün titullarla tərtif edirlər. Və gəlirəm əsas məsələyə. Bu günlərdə mənə daxil olan məlumata görə Kəlbəcərdə və Füzulidə 100 hektarlarla sahələrdə nəşə ağacları əkilir. Məhz ona görə də Azərbaycanın kəndlərində, rayonlarında, bölgələrində nəşə kolları əkənlərə qarşı amansız mübarizə gedir. Və sentyabr-oktyabr ayında məhz Bəylər Eyyubovun, Ağbaş Bəylər Eyyubovun rəhbərliyi altında Azərbaycana nəşə satışı başlayacaqdır. Deməli, nəşənin bir karopkası 5 qramı bu günlərdə 150 manat, 200 manat arasıdır. Və Kəlbəcərdə və Füzulidə, yenə deyirəm, 100 hektarlarla torpaq sahəsində əkin bitin və bu işə baxan Bəylər Əyyubovdur. O Bəylər Əyyubov ki, şöhrət ordeni alıb, aliyyə sədaqəti ilə, məhz qulluğu ilə seçilir. Və Azərbaycanda, yenə deyirəm, Şüşə patı qalıb bir yana, gəncliyimiz məhv olur, aliqarxlar, yüksək vəzifəlilərin çoxları isə nəşə çəkirlər və nəşə plantasiyalarını Kəlbəcərdə, Füzulidə işğal olunmuş ərazilərimizdə məhz Bəylər Eyyubovun rəhbərliyi altında 100 hektarlarla nəşə əkilir. Budur Azərbaycan. Kim ki ailəyə yaxındır, İlham Əliyevə, Heydər Əliyevə yaxındır, onlar nə istəyirlər, onu da eləyirlər. Və Yezidi Kürd Bəylər Eyyubov bu günlərdə, sabahlarda, sentyabrda, oktyabrda hektarlarla ton nəşəni satışa çıxardacaq. Sağ olun, bizimlə qalın.